Salam, Real İnterviu efirdədir. Azərbaycan hökuməti ilə dünyanın aparıcı şirkətlərindən olan Masdar Abu Dhabi Future Energy Company arasında Azərbaycanda günəş elektrik stansiyasının tikilməsinə dair müvafiq razılaşma əldə olunubdur və qeyd etdiyimiz kimi işlər məhz 2023-cü ildə yekunlaşacaq və onu da qeyd edək ki, bu əslində dünyada unikal bir layihədir və biz də elə hazırda Azərbaycanda səfərdə olan Masdar şirkətinin idarə heyətinin direktoru cənab Məhəmməd Cəmil Əl-Ramahi ilə bu barədə söhbətləşəcəyik. Hello sir, nice to meet you in Azerbaijan. Good to meet you, good morning, assalamu alaikum, rahmatullahi wabarakatuh. İlk növbədə biz Masdar şirkəti barədə ətraflı məlumat verməyinizi istərdik. Bilirik ki, bu şirkət 2006-cı ildə yaradılıb. Sizin 30-dan artıq ölkədə layihələriniz var. Amma daha dəqiq məlumatları sizdən almaq istərdik. Well, first of all, thank you for giving me the opportunity to speak here for with you today here in Baku. It's really. Mən də sizi öz növbəmdə salamlayıram. Öz növbəmdə qeyd etmək istərdim ki, Bakı artıq bir ildir gəlmirdi. Mən bir daha qayıtmağımdan çox məmnunam. Bəli, 2020-ci ildə pandemiya COVID-19-un tuğyan etməsinə rəğmən bizim Azərbaycandakı layihəmizlə bağlı kifayət qədər irəliləyişimiz olub və 15 il əvvəl təsis edilmiş şirkəti və əslində bu ildə bizim yubiley ilimiz, 15 illiyimizi qeyd edəcək və bizim şirkətimizin əsas amal və missiyası gələcək enerjiyə, dayanıqlı bərpa olan enerji mənbələrinə investisiya yatırmaqdır. Since the inception of the company, our objective and mission was to invest in future technologies, invest in sustainable, renewable energy. Masdar şirkətinin Azərbaycandakı layihələrinin Azərbaycan xalqına necə fayda verəcəyini deyə bilərsinizmi? Yes. Well, I want to go back a little bit to our portfolio. I think it's important to highlight how active we are. You mentioned və nəyi qeyd etmək istərdik ki, biz həqiqətən də sözünüzə qüvvət ümumiyyətlə şirkətimizin layihə tarixçəsinə, portfelinə başqa sözlə nəzər yetirmiş olsaq, 30-a yaxın ölkədə biz fəaliyyət göstərir və bu ölkələr sadəcə bir regionda deyil, Atlantik okeanından tutmuş sakit okean hövzəsi olan ölkələrə qədər şimaldan cənuba yayılmaqdadır və həyata keçirmiş ümumi layihələrimizin həcmi 11 gigavat həcmində olmaqla bizim son 15 il ərzində 20 milyard ABŞ dolları civarında investisiya portfelimiz olmuşdur. Və qeyd etmək lazımdır ki, həqiqətən də bizim layihə portfelimizdə Mərkəzi Asiya olduqca önəmli bir yer tutmaqdadır və inanırıq ki, Mərkəzi Asiya məhz bu sahədə fəaliyyət göstərdiyimiz sahədə mühüm bir lider bir regiona, areala çevriləcəkdir və elə olub ki, Allah Taala bizim ölkəni, Azərbaycanı da təbii sərvətlərlə həqiqətən də xeyir-dua eləmişdi, xeyir-dua vermişdi. Bizim ölkələr bildiyimiz ki, neft və qazla zəngin bir ölkələrdir. Bu da heç şübhəsiz ki, həmçinin külək və bərpa olan enerji mənbələrinin, külək və günəş enerji stansiyalarının daha da layihələrin həyata keçirilməsi, eləcə də iqtisadi çəkilənmək üçün də çox mühüm rol oynayacaqlar. Və bütün bu fəaliyyətlərlə yanaşı biz görüləcək layihələrində qlobal iqlim dəyişikliyinə mühüm mənada, müsbət mənada təsir etməsi ilə yanaşı bizim ölkələrin ümumiyyətlə iqtisadi inkişafına da, rifahına da heç şübhəsiz ki, mühüm töhfə verəcəyinə də inanırıq və ölkə rəhbərliyinin, cənab prezident İlham Əliyevin və bizim ölkə rəhbərliyinin də təbii ki, missiyası ilə də və uzaq görənliyi sayəsində inanırıq ki, bizim həyata keçirdiyimiz işlər öz gələcək müvəffəqiyyətlə icra olunacaqdır. Very delighted, very happy to be here to contribute to this future journey inşallah. We have Azərbaycan neft və qazla zəngindir. Bəs nə üçün günəş kimi bərpa olunan texnologiyaya investisiya qoymaq səmərəlidir? Yes. Like I said previously, your country and our country, alhamdulillah, we are blessed with natural resources. Like natural Və bəyəxtə qeyd etdiyimiz kimi, həqiqətən də bizim ölkələrimiz Azərbaycan da həmçinin təbii qazla zəngin bir ölkədir. Və heç şübhəsiz ki, enerji hasilatında da biz gələcəyimizi bərpa olan enerji mənbələrində investisiyayla da görürük. Və həmçinin Azərbaycan qeyd etməliyəm ki, külək və günəşlə də olduqca zəngin bir ölkədir. Yəni, günəşli günlərin sayda ölkədə çoxdur və bu sahəyə qoyulan, bu yeni müasir texnologiya qoyulacaq sərmayə heç şübhəsiz
bilirsiniz ki, gələcəkdə çoxsaylı faydalar olacaqdır. Bunların arasında yeni iş yerlərinin açılması, eləcə də enerji qarşılığı sisteminin kifayət qədər şaxələndirilməsi həyata keçiriləcəkdir. Və beləliklə də bunun başqa bir üstünlüklərindən də biri kifayət qədər qənaət rejiminə keçməyə və enerji asıllığından, təbii qazdan asıllığı azaltmağa və eləcə də qənaət ediləcək təbii qazın başqa ölkələrə ixrac etmə potensialına da heç şübhəsiz ki, müsbət amil olacaqdır. Və biz bütün bu üstünlükləri hamısını 15 il əvvəl görmüş və bizim şirkət rəhbərliyimiz də məhz bu sahəyə investisiya qoymağı özünə təbii ki, rəhbər tutmuşdur. Və ümid edirəm ki, bizim rəhbərliyimiz də və ölkə, Azərbaycan ölkə rəhbərliyi səviyyəsində də bizim işlərimiz daha da uğurla həyata keçirilir. For my country as well. And that's why our leadership opted to invest in renewable energy 15 years ago. Because they saw that that is the future trend and they saw an opportunity in a natural resource that is abundant in the country. Birləşmiş Ərəb Əmirlikləri niyə görə iqlim dəyişikliyinə bu qədər sərmayə yatırdı və Mastar şirkəti olaraq bu məsələ ilə bağlı nə edirsiniz? At Mastar doing to this address it. You see, today one of the most important global agenda in terms of policy makers and countries is günümüzün qlobal məqsəd və hədəflərindən danışmışkən, heç şübhəsiz ki, biz iqlim dəyişikliyinə də toxunmalıyıq və bu Azərbaycan üçün də hökumətin təbii ki, həyata keçirdiyi, qarşısına qoyduğu məqsəd və prioritetlərdən də ən mühümlərindən biri də və bizim də təbii ki, əsas hədəf və məqsədlərimiz də iqlim dəyişikliyinin yəni ilə bağlı tədbirləri həyata keçirtməklə ölkəmizin gələcək iqtisadiyyatına, eləcə də gələcək nəsillərə də bunun mühüm təbii ki, təsirini həyata keçirtməkdir. Və biz bilirik ki, ölkə rəhbərliyi səviyyəsində də biz bu işləri əvvəlcədən görmüş və bu kimi belə bir şirkəti yaratmışdıq. Və bizim fəaliyyətimiz sadəcə öz ölkəmizlə tükənmir. Bildiyiniz kimi, bizim çoxsaylı qlobal fəaliyyətimiz Asiya, Afrika ilə digər qitələrdə də həyata keçirilməkdədir. Amma bununla belə həyata keçirdiyimiz işlər biz təmiz suya, eləcə də ki, dayanıqlı enerji mənbələrinə çıxışla həmahəng bir şəkildə həyata keçirməyə çalışırıq. Və həyata keçirdiyimiz fəaliyyətlərdə istər layihələndirmə, mühəndislik fəaliyyətlərini də icra etməklə yanaşı bizim ən ümdə məqsədlərimizdən də biri Mastar şəhər konsepsiyasını ərsə gətirməkdir. Bu nədir? Net zero. Yəni net zero isə yəni tam karbon neytral bir sistemi ərsəyə gətirməkdir, həyata keçirməkdir ki, bununla da havaya tullanılan karbon emissiyaları 100 minlərlə atılan karbon dioksidin həcmini azaltmaq və beləliklə də hədəflərimizə çox dayanıqlı bir şəkildə çatmaqdır. Və biz də ölkə dayanıqlı hədəflərdən danışmışkən isə bildiyiniz kimi 2030-cu ilə qədər də Azərbaycanın artıq bərpa olunan enerji mənbələrində enerji hasilatının payını 30%-ə qədər artırmaq kimi hədəfə də məhz bizim gördüyümüz fəaliyyətlərlə nail ola bilərik. So today your government has established a renewable energy target 30% by 2030. So this project will directly contribute to this target. Azərbaycandakı bu layihənin investisiya məbləği nə qədər olacaq? This project in Azerbaijan. For this project inshallah yani we're I would say this 230 megawatt is around. Və qeyd etmək lazımdır ki, bizim indi inşasına başlayacağımız 230 megavatlıq olan bir layihəmizdə təxminən 200 milyon ABŞ dollara qədər vəsait investisiya ediləcəyi gözlənilir. Amma qeyd etmək lazımdır ki, bu gələcək həyata keçəcək layihələr üçün sadəcə bir təkan olacaqdır. Artıq demək olar ki, bütün ölkələr bərpa olunan enerji mənbələrini vasitələri ilə enerji hasilatı istiqamətində kifayət qədər ambisiyalı hədəflərlə çıxış edir və 2030-cu ilə qədər 30% olan bərpa olunan enerji mənbələrinə nail olma hasilat sadəcə ilk hədəfimizdir. Məhz bu layihənin həyata keçirilməsi ilə ümid edirik ki, digər layihələrlə də, Azərbaycanda digər layihələrdə xarici birbaşa investisiyaların cəlb olunmasına rəvac verəcəkdir. Və növbəti 8 il ərzində də əminik ki, məhz bu sahəyə bərpa olunan enerji layihələrinə də milyardlarla dollarlar vəsait cəlb olunacaqdır. 8 years could be deployed just in renewable energy. Cənab Əli Ramahi, müsahibəyə və layihənin təfərrüatını bölüşdüyünüzə görə sizə dərin təşəkkürümüzü bildiririk. Thank you so much for the opportunity. Thank you for giving me the opportunity to speak here to you. It's really a pleasure. Mən də burada qarşıladığınıza görə minnətdaram. Çox şadam ki, artıq bir ildən sonra Azərbaycana qayıtdım və ölkə rəhbərliyinə də həmçinin öz minnətdarlığımı bildirirəm ki, Masa şirkətinə burada fəaliyyət üçün
böyle bir şərait yaratmışdı. Təşəkkür edirəm. In the future of Azerbaijan. Thank you so much. Şükran. Şükran. Qeyd edək ki, bizim həmsöhbətimiz Mastar Abu Dhabi Future Energy Company'nin direktoru Muhammed Cemil El-Ramahi idi. Salamat qalın.